Salam, hər vaxtınız xeyir olsun, dəyərli müştərilərimiz. Mən bu gün Masazır qəsərasında əsas yola, yəni Əli Yağavad küçəsinə, avtobus dayanacağının 200 metr məsafədə yerləşən deməli ev, evimizin giriş darvazasıdır. Rahatlıqla bir iki dənə maşın daxil ola bilər həyətə. Həyat tamet daşla döşənilib, trap qoyulub, qoşulub birbaşa mərkəzi kanalizasiya xəttinə. Gördüyünüz bu hissə evimizin maşın girən hissəsidir. Evimizin altının garajı da var, pultla idarə olunan qapısı var. Gördüyünüz bu hissə evin garajıdır. Maşın rahatlıqla daxil olur. Burdan da qapı qoyublar, birbaşa evin içinə çıxmağa qapısı var. Evimiz ümumilikdə 4 sot torpaq sahəsində yerləşir. Həyətimizdə müxtəlif cür meyvə ağacları, gül kolları əkilibdir. Bu evimizin əkin olan hissəsidir. Gördüyünüz kimi, orada çardaq da tikilibdir, yayda altında, qışda altında oturmağa. Görürsüz, yaxşı yaşıllığı var evimizin. Şəxsi tikilidir. Özü üçün tikilibdi. Gördüyünüz bu hissə evimizin bağıdır. Görürsüz, bar verən ağacları var müxtəlif cür. Bura oldu evimizin, belə deyək, bağ hissəsi. Arxa tərəfinə, yan tərəfinə keçmə yeri var. Gördüyünüz hissə evimizin bağ oldu. Burada yerləşir evimizin kombi aparatı. Evdə istiləmə sistemi kombi. Gördüyünüz bu hissə görürsüz kombi bütün rütka. Mən sizi keçirəm evin içilə tanış etməyə. Evimiz 2 mərtəbəli, mərtəbələr arası monolit betondur. Hardasa 240 kvadratmetrdən ibarət, 7 otaqlı, şəxsi tikilidir. Mən bir də evimizin fasad görünüşünü göstərirəm. Burdan ikinci mərtəbədən balkon qoyulubdur, birbaşa bağa baxır balkonu. Görürsüz? Bu oldu evimizin fasad görünüşü. Keçirəm indi evin içini ilə tanış olmaya. Bura evimizin dəhlizidir, birinci mərtəbənin dəhlizidir. Birinci mərtəbədə yerləşir deməli 3 yataq otağı, bir sanitar qovuşaq. Bura yataq otaqlarından biridir. Pəncərə baxır evin həyətinə. Bura yataq otaqlarından ikincisidir. Buranın aşağıda məsələn zal kimi də, qonaq otağı kimi də istifadə eləmək olar. Pəncərələr evin öz həyətinə baxıramsa, bu qaraqıra çıxan qapıdır. Burada belə bir otaq yerləşir. Buranın da aşağıda mətbəx kimi istifadə eləmək olar. Bütün yerlər qoyulubdur, su xəttidir, kanalizasiya xəttidir, hamısı qoyulubdur. Burada da birinci mərtəbədə yerləşir. Sanitar qovşaq, hal-hazırda lambucqası yoxdur, ona görə qaranlıqdır. Bura isə ikinci mərtəbiyə qalxan pilləkəndir. Pilləkənimiz də monolit betondur, üstü taxta püşkə ilə örtülübdür. Qalxıq indi ikinci mərtəbiyə. Evimiz şəxsi tikilidir. Qiymət də yerinə görə çox normal qiymətdir. Evimiz kupçalıdır, tam mülkiyyətdir, həm həyətin, həm də evimizin kupçası var. Bu hissə evimizin sanitar qovşağıdır. Birə-bir sanitar qovşağımız var. Deməli, isti poldu. 2-ci mərtəbədə yerləşir 4 yataq otağı, 1 qonaq otağı, 3 yataq otağı, 1 mətbəx. Bura evimizin qonaq otağıdır. Gördünüz bu belə bir qonaq otağıdır. Qonaq otağından balkona çıxış var. Bu evimizin balkonudur. Görürsüz ətraf tam yaşayışdır. Yaxşı yaşıllığı var bağımızın. Tam mülkiyyətdir. Əvvəl ev sahibi evin qiymətini biraz baxıb demişdi. İndi qiyməti salıb daşa. Bu yataq otaqlarından böyükdür. Yəni valideynin yataq otağıdır. Burada yerləşir evimizin mətbəxi. Geniş mətbəximiz var. Mətbəx mebeli yığılıbdır. Qiymətə daxildir, yəni evdə qalacaq. Pəncərə baxır həyətə. Burada yerləşir evimizin balaca yataq otağı. Bütün dəmir barmaqlıqlarına can vurulub pəncərlərin. Görürsüz bura isə oldu evimizin uşaq yataq otağı. Bu də sı yerləşir. Digər yataq otağı. 240 kvadrat metrdən ibarət. 2 mərtəbəli, mərtəbələr arası manolit beton olan 7 otaqlı, deməli şəxsi tikilidir, kupçalıdır, həm evin, həm torpağın kupçası var. Qiymət 150 min manatla satışa çıxarılıb. Real alınarsa qiymətdə endirim olacaq. Bizə dəstək olmaq üçün kanalımıza bu nomlu videonu bəyənməyi unutmayın. Bu günümüz bu qədər.